Şehid ölmez şehidə Allahın olsun salami Resulallah buyurubdur bu mübarək kəlami Elə bir ali məqamdır ki şehidin məqami Onu haq müştəliyib cənnəti rizvanı ilə Onu haq müştəliyib cənnəti rizvanı ilə Torpağı yedi müqəddəs şəhid öz qanı ilə Bizə göstərdi vətən sevgisini imanı ilə Şəhidin ailəsi səbrilə çəksə əzabı Yazılar ailəsi üçün də şəhidlik savabı Allahın rəhmətini yox qədəri say hesabı Dərdi verdik də verir dərdi də dərmanı ilə Dərdi verdik də verir dərdi də dərmanı ilə Torpağı yedi müqəddəs şəhid öz qanı ilə Bizə göstərdi vətən sevgisini imanı ilə Bir nəfər etdi dua Allah əkibar xuda Mənə aləmdə ən üstün xeyri eylə əta Dedi Peyğəmbər əgər qəbul olunsa bu dua Alacaqdır bu şəhadət məqamın canı ilə Alacaqdır bu şəhadət məqamın canı ilə Torpağı etdi müqəddəs şəhid öz qanı ilə Bizə göstərdi vətən sevgisini iman ilə